Salam hörmətli tamaşaçılar, Efirdə TV Xəbər, studiyada Aydın İsmailovdur. Əvvəlcə anonslara nəzər salaq. Hədəflər aşkar olunaraq sərras ateşlə məhv edildi. Azərbaycan ordusunun snayperləri döyüş qabiliyyətini artırır. Rusiya-Ukrayna müharibəsi şiddətlənir, ölənlərin sayı artır. Bizi tək qoydular. Ukrayna prezidenti qərb dövlətlərini Ukraynalıları döyüş meydanında tək qoymaqda qınadı. Rusiya-Ukrayna müharibəsi Avropada qazın qiymətini 60% bahalaşdırdı. Xocalıda 7 şəhid verən Zeynalovlar ailəsi. O qorxunç gecədən sağ çıxan Elxan Zeynalov İTV Xəbərə nələr danışdı? İndi isə daha ətraflı. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı ad günü münasibəti ilə təbrik edib. Dövlət başçısı bildirib ki, Rəcəb Tayyib Ərdoğanın müdürük və uzaq görən rəhbərliyi ilə qardaş Türkiyə bugün bütün sahələrdə mühüm nailiyyətlər əldə edib, beynəlxalq aləmdə söz sahibi olub. Türkiyə Prezidentinin Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması və torpaqlarımızın işğaldan azad edilməsi işinə verdiyi daimi dəstək ölkəmizdə ona dərin hörmət qazandırıb. Tarixi əhəmiyyət daşıyan Şuşa bəyannaməsinə toxunan Prezident İlham Əliyev bildirib ki, bu sənəd Azərbaycan-Türkiyə strateji müttəfiqlik münasibətlərində yeni səhifə açır. Dövlət başçısı Türkiyəli həmkarına möhkəm can sağlığı, qardaş Türkiyə xalqının firavanlığı naminə məsul fəaliyyətində yeni-yeni uğurlar diləyib. 2022-ci il döyüş hazırlığı planına əsasən, quru qoşunlarında snayper hazırlığı kursu davam edir. Kurs müddətində hərbi qulluqçular snayper tüfənglərinin taktiki texniki xüsusiyyətlərinə yiyələnməklə yanaşı, atəş hazırlığı üzrə praktiki vərdişlərini də təkmilləşdirirlər. Məşğələlər zamanı snayperlər atəş mövqeyinin seçilməsi, maskalanma, müxtəlif məsafələrdə yerləşən hədəflərin aşkar olunaraq sərras atəşlə məhv edilməsi və digər tapşırıqları uğurla yerinə yetiriblər. Davam edirik. Rusiya-Ukrayna müharibəsi davam edir. Ötən gecə döyüşlərdə həlak olanların və bir sıra infrastruktur obyektlərinin dağıldığı bildirilib. Ukrayna prezidenti Volodymyr Zelenski çıxış edərək bizi tək qoydular bəyanatını yayımlayıb. Ötən gün baş verənlərdən Fidan Şakir qızı danışacaq. Ukrayna paytaxtı Kiyev. Gecə partlayışlar. Ukrayna Dövlət Fövqəladə Hallar Xidməti çox mərtəbəli binadakı yanğından 20 nəfərin xilas edildiyini, onlardan 8-nin yaralandığını, ümumilikdə ərazidən 150 nəfərin təxliyəsini xəbər verir. Səhiyyə Naziri isə dünən davam edən döyüşlər nəticəsində 50-dən çox Ukraynalının öldüyünü, 160-dan çox insanın isə yaralandığını açıqlayıb. Rusiya tərəfi Qondarma-Lugansk Xalq Respublikasının 10 yaşayış məntəqəsinin 33 dəfə atəşə tutulduğunu bildirir. Qondarma-Donetsk Xalq Respublikasında isə daha bir dinç sakin həyatını itirib, 5 nəfər yaralanıb. Donbasdan təxliyə edilənlərin sayı 118 minə yaxınlaşıb. Bu arada ötən gün Rusiyada müharibənin əleyhinə olan vətəndaşlar aksiyalar keçirib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Rusiyaya məxsus AN-26 hərbi təyyarəsi qəzaya uğrayıb. Ekipajdan sağ qalan yoxdur. Məlumata görə ötən gün Rusiya ordusu qarşıya qoyulan bütün məqsədlərə çatıb. Ukraynaya məxsus 2 Su-27, 2 Su-24, 1 helikopter zərərsizləşdirilib. Reyd bölmələri və desantların birgə istifadəsi Rus qoşunlarının Xerson şəhərinə irəliləməsini təmin etdi. Bu, Şimali Kırım kanalının blokunu açmağa və Kırma su təchizatını bərpa etməyə imkan verdi. Ukrayna Müdafiə Nazirliyi də zərərsizləşdirilən texnika sayını açıqlayıb 7 təyyarə, 6 helikopter, 30-dan çox tank, 130 PDM. Bundan əlavə 800-ə yaxın Rusiyalı əsgərin öldüyü bildirilir.
Çernobil Atom Elektrik Stansiyası ilə bağlı məlumatı isə Ukraynanın baş naziri verib. Təəssüf ki, sizə bildirməliyəm ki, hazırda təcrid zonası adlanan Çernobil zonası və Çernobil Atom Elektrik Stansiyasının bütün infrastrukturu Rusiya hərbi qüvvələrinin nəzarətindədir. Bizdə olan məlumata görə, təcrid zonası və AES-də itki yoxdur. Ukrayna Daxili İşlər Naziri Rusiya tanklarının Kiyevə hücum etməyi planlaşdırdığını bildirib. Qızğın döyüşlər davam edir. Rəqəmlər, məlumatlar dayanmadan yenilənir. Tunelin sonunda hələ də işıq görünmür. Fidan Şakir qızı, İTV Xəbər. İndi müharibənin genişləndiyi Ukraynada ən son məlumatları Emil Hüseynli çatdıracaq. Ukrayna və Rusiya silahlı qüvvələr arasında baş verən toqquşmanın ikinci günündə də paytaxt Kiyevdə gecə saatlarında partlayış səsləri eşidilibdir. Ukrayna Müdafiə Nazirliyinin verdiyi məlumata görə gecə saatlarında paytaxt Kiyevə bir neçə ballistik raketlər düşübdür. Və hazırda durduğumuz paytaxt Kiyevin maydanında nisbi sakit olsa da tez-tez xəbərdarlıq siqnalları eşidilməkdədir. Ukrayna Müdafiə Naziri Rezikovun bu gecə verdiyi məlumata görə Ukrayna Silahlı Qüvvələri çox güclü müqavirət göstərməkdə davam edir və onların məlumatına görə Rusiyanın 30 tankı, 7 təyərəsi və 2 helikopteri vurulubdur. Və qarşıqlı itkilər var. Hazırda da paytaxt Kiyevdə təlaş var. Paytaxt Kiyev boşalmaqdadır. Sakinlər Qərbi Ukraynaya köç edirlər və hadisələrin hansı məcrada inkişaf edəcəyini indidən söyləmək çətindir. Ancaq bir məsələni qeyd edə bilərəm ki, artıq Kiyevdə raket hücumları intensivləşibdir. Emir Hüseynli, Kiyev İctimai Televiziyası üçün. Hərbi əməliyyatların ardınca bəyanatlar bir-birini əvəzlədi. Dünya ölkələri Rusiyaya genişləndirilmiş sanksiyalar paketi tətbiq edib. Ukrayna prezidenti isə dünya ölkələrindən dəstəyin zəif olduğunu bildirib. Ötən gün səslənənlərin bugün də davam edəcəyi gözlənilir. BMT Təhlükəsizlik Şurasında Rusiya-Ukrayna münasibətləri ilə bağlı qətnamə səs verməyə çıxarılacaq. NATO-nun isə videokonferans formatında Ukrayna üzrə fövqəladə sammiti keçiriləcək. Rusiya-Ukrayna müharibəsi genişlənir. Rusiya prezidenti Vladimir Putin ötən gün rusiyalı iş adamları ilə görüşüb. Görüş zamanı Rusiya lideri bəyan edib ki, hal-hazırda həyata keçirilən hərbi əməliyyatlar məcburi tədbirlərdir. Başqa cür etmək üçün heç bir şans buraxmadılar. Rusiya qlobal iqtisadiyyatın bir hissəsi olaraq qalır və bu baxımdan özümüzün bir parçası hiss etdiyimiz sistemə zərər verməyəcəyik. Olduğumuz dünya iqtisadi sisteminə zərər vurmaq fikrində deyilik. Ona görə də mənə elə gəlir ki, tərəfdaşlarımız bunu başa düşməlidir. Ukrayna prezidenti Volodymyr Zelenski isə xalqa müraciət edib. O bir daha Rusiyanı atəşi dayandırmağa və danışıqlara çağırıb. Zelenski dünyanın aparıcı dövlətlərindən lazımi dəstəyi almadığını deyib. Всі бояться. Не відповідають. Bugün başqa dövlətlərin rəhbərləri ilə nə qədər söhbət etmişəmsə də, bir neçə şey eşitmişəm. Birincisi, bizə dəstək verilir. Mən Ukraynaya xüsusi yardım edən hər bir dövlətə minnətdaram. Yalnız sözlərlə deyil. Amma ikinci bir şey də var. Dövlətimizin müdafiəsində tək qalmışıq. Kim bizimlə döyüşməyə hazırdır? Mən bunları görmürəm. Ukraynaya, NATO-ya daxil olmaq üçün kim zəmanət verməyə hazırdır? Hamı qorxur. Dünya ölkələrinin liderləri, o cümlədən Avropa və Amerika hökumət nümayəndələri Rusiyanın Ukraynaya qarşı hərbi əməliyyatlarına görə qınayırlar. Onların sözlərinə görə Rusiya bu müharibənin başlamasına görə məsuliyyət daşıyacaq. Avropa İttifaqı, Avstraliya və Yaponiya Rusiya banklarına, şirkətlərinə və iş adamlarına qarşı yeni sanksiyalar tətbiq ediblər. Qərb dövlətləri də Ukrayna qüvvələrinə yardım və hərbi təchizat vəd edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden isə bəyan edib ki, Birləşmiş Ştatlar öz qoşunlarını Ukraynaya göndərmək niyyətində deyil. Ağ Ev rəhbəri Rusiyaya qarşı yeni sanksiyalar paketi tətbiq edib. Xüsusilə bank fəaliyyətinə, eləcə də yüksək texnologiyalı Amerika məhsullarının Rusiya ixracına məhdudiyyətlər qoyulub. Biz Rusiyanın dollar, avro, funt sterling və yen ilə biznes aparmaq imkanlarını məhdudlaşdıracaq. Biz ümumi aktivləri təxminən 1 trilyon dollar olan Rusiya banklarına qarşı sanksiyalar tətbiq edirik və Amerika Birləşmiş Ştatlarının neft-qaz şirkətləri qiymətləri artırmaq üçün vəziyyətdən istifadə etməməlidir.
Biz aparıcı enerji istehlakçılarının strateji ehtiyatlarından resursların bırakılmasını artırmak için dünya ülkelerle danışıklar aparırıq. Fransa Prezidenti Emmanuel Macron Vladimir Putin'e zəng edərək hücumu dayandırmasını xahiş edib. Macron bildirib ki, Putinə Ukrayna lideri Zelenskinin xahişi ilə zəng edib. Çünki Putin Vladimir Zelenskinin zənglərinə cavab vermir. Macron danışıq zamanı Putindən Zelenski ilə məsələni bir daha müzakirə etməyə xahiş edib. Birləşmiş Krallığın baş naziri Boris Johnson isə ölkəsinin Ukrayna rəhbərliyinə sığınacaq verməyə hazır olduğunu açıqlayıb. Avropada qazın qiyməti 60% artaraq 1000 kub metr üçün 1636 dollara çatıb. Bu barədə London birjasının məlumatında bildirilir. Qeyd edək ki, son günlər ərzində geosiyasi vəziyyətin gərginləşməsi ilə əlaqədar mavi yanacağın qiyməti sürətlə artır. XX əsrin ən dəhşətli fəlakətlərindən biri Xocalı faciəsinin 30-cu il dönümü ilə bağlı sabah bir sıra tədbirlər keçiriləcək. Bunun üçün paytaxtın Xətai rayonunda yerləşən Xocalı abidəsinin önündə hazırlıq işləri aparılır. İşlərin gedişi ilə bağlı son məlumatı almaq üçün əməkdaşımız Hürü Əliyeva ilə bağlantı yaradırıq. Salam Hürü, eşidirik sizi, buyurun. Salam Aydın, bəli, Xocalı soyqırımının bu il 30-cu il dönümüdür. Hər il olduğu kimi bu ildə Xocalı abidəsini ziyarət etməyə gələn insanların sayı çoxdur. Biz burada olduğumuz müddətdə daha çox məktəblilərin və onların müəllimlərinin gördük ki, onlar abidəni ziyarət etməyə gəliblər. Təkcə məktəblilər deyil, digər şəxslər də əllərində qərənfillərlə abidənin önünə gəlir və Xocalı soyqırımının qurbanlarını bir daha anırlar. Xocalı abidəsinin yerləşdiyi park xiyabanda isə bir müddət əvvəl başlayan işlər artıq yekunlaşıb. 50 minə qədər yeni gül kolları əkilib və dekorativ ağaclar əkilib, işıq dirəkləri və burada olan oturacaqlar yenidən rənglənib, abidənin giriş hissəsində isə yerə al qərənfillər döşənib. Həmçinin Xocalı prospekti boyunca yerləşən binaların fasadlarına xüsusi Xocalı soyqırımını əks etdirən bannerlər vurulub və Xocalı prospekti boyunca yerləşən binaların şüşələri yuyularaq təmizlənib. Bir sözlə, park sabah ziyarətçiləri qarşılamaq üçün tam hazırdır. Həmçinin polis də bugündən başlayaraq gücləndirilmiş iş rejimində çalışır və sabah bir sıra küçə və prospektlər səhər saat 7-dən axşam tədbir bitənə dək bağlı olacaq. Xüsusilə Xocalı prospekti, Yusif Səfərov küçəsi, Bayraq meydanından Neftçilər prospekti boyunca, Parlament prospekti, Mikail Müşfiq küçəsi də tam bağlı olacaq və sürücülərdən bir daha xahiş olunur ki, sabah alternativ yollardan istifadə etsinlər. Daha doğrusu, yaxşı olar ki, sabah şəxsi avtomobillərdən istifadə etməsinlər və daha çox ictimai nəqliyyata üstünlük versinlər. Məndən hələlik bu qədər aydın. Təşəkkür edirik Hürriyyət ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, saat 12-yə çatdıracaqlarımız xəbərlər bunlardan ibarət idi. Mən sizlə sağlaşıram. Efirimizi isə İTV İdmanla Fəridə Abdulla davam etdirəcək. Salam Fəridə. Hər vaxtınız xeyir olsun Aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.